Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında bir daha xoş gördük sizi. Bugün yenə də ənənəvi olaraq soydaşlarımızdan danışacağıq. Vətənimizin, tarixi Azərbaycanın ayrılmaz hissəsi olan, hərçən də bizdən ayrı düşsə də, İrəvan xanlığından danışacağıq. Göyçədən, Zəngəzurdan danışacağıq. Bugün biz şərti olaraq Qərbi Azərbaycan adlandırırıq. Bugün həmin o Qərbi Azərbaycana qayıdış birliyinin sədri, hörmətli Rizvan bəy, bugünkü verilişimizin qonağıdır, Rizvan Talıbov. Rizvan bəy, xoş gördük sizi. Xoş gördük, təşəkkür edirəm mən Kanal 13 TV-nin izləyicilərini, o cümlədən soydaş proqram izləyicilərini salamlayıram. Və zaman-zaman Qərbi Azərbaycan mövzusuna ayırdığınız vaxta görə, efir vaxtına görə həm Kanal 13-ün rəhbərinə, həm də aparıcı olaraq sizə təşəkkürümü bildirəm. Çox sağ olun, Rizvan bəy. Biz artıq 7-ci ildir ki, soydaş proqramı Kanal 13 izləyicilərinə təqdim olunur. Adından da göründüyü kimi, harada soydaş varsa, harada millət varsa, harada torpaq, vətən varsa, soydaş təbii ki, oradadır. Və biz Göyçəni, Zəngəzuru, bütövlükdə İrəvan xanlığını, biz tarixi Azərbaycanın ayrılmaz parçası hesab edirik. Bugün Ermənistan monoetnik olsa da, şübhəsiz ki, tarixi Azərbaycan torpaqlarının üzərində, tarixi Türk torpaqlarının üzərində qurulmuş bir dövlətdir. Bunun tarixinə varmırıq. Mən sadəcə olaraq bugünkü verilişimizi məhz Qərbi Azərbaycan ifadəsi ilə başlamaq istəyirəm ki, çünki zaman-zaman güneyli soydaşlarımız bizə Qərbi Azərbaycan ifadəmizə, yəni İrəvan xanlığına Qərbi Azərbaycan deməyimizə müəyyən mənada təpkilər göstərirlər ki, bəs Urmiyə, Qərbi Azərbaycan ustanlığı var, əslində haqlıdırlar. Çünki İrəvan xanlığı əslində bütöv Azərbaycanın şimal qərbinə təsadüf edir. Ona görə mən çox istəyərdim ki, elə Qərbi Azərbaycan ifadəsindən daha çox İrəvan xanlığı ifadəsinə üstün tutaq. Amma burada bir hüquqi tərəfi də var ki, Qərbi Azərbaycan ifadəsinin içərisində Azərbaycanın qərbində yaşamış və bugün öz doğma torpaqlarını tərk etmiş 300 mindən artıq bəlkə də soydaşımız var ki, Azərbaycanda və Sovetlər Birliyinin ayrı-ayrı bölgələrində onlar səfərlənirlər, yaşayırlar, Türkiyədə də var. Və onların bir növ geriyə qayıtması üçün gələcəkdə Ermənistanı monoetnik mahiyyətdən çıxarmaqdan ötürü orada mütləq soydaşlarımızın öz doğulduqları, əsrlərdir yaşadıqları, atababalarının yaşadıqları torpağa qayıtmaları bu hədəfdir. Yəqin ki, Qərbi Azərbaycana qayıdış birliyinin də əsas hədəflərindən biri budur. Buyurun, Rizvan bəy, bu Qərbi Azərbaycan ifadəsindən başlayaq və təşkilatın hədəflərini bir daha izləyicilərimizə təqdim edək. Təşəkkür edirəm. Rüfət bəy, çox gözəl bir sual verdiniz, yəni çox gözəl bir giriş verdiniz. Ümumiyyətlə, mən öncədən bir şey qeyd edirəm ki, ümumiyyətlə, bu Qərbi Azərbaycan toplumu dediyimiz, ərazi dediyimiz məsələ, təbii ki, İrəvan xanlığının ərazisidir, tarixən o ərazidir. Amma İrəvan xanlığı, deyək, zaman-zaman sonra bu mahallara bölünüb, Göyçə mahalı, Dərələz mahalı, Vedibasar mahalı, Qorupənbəy mahalı, Uluxanlı mahalı və s. Və bu mahallara bölünmə nəticəsində də burada bir parçalanma siyasəti aparılıb. Artıq İrəvan bir vahid bir toplum olaraq sıradan çıxarılıbdır. Və biz də bilirsiniz ki, çox gözəl bir məsələni də qeyd elədiniz ki, həqiqətən indiki Ermənistan tarixi Azərbaycan torpaqları üzərində qurulmuşdur. Bunu ölkə rəhbəri Prezident İlham Əliyev də dəfələrlə vurğulayıbdır. Və biz də bir birlik olaraq strateji hədəf kimi götürdüyümüz bu məsələni, Qərbi Azərbaycan məsələsini gündəmə oturmaq, gündəlikdən tamamilə etməsini yol verməmək üçün bir qayıdış birliyi olaraq bu istiqamətdə fəaliyyətlərimizi göstəririk. Əsas məqsəd ondan ibarətdir ki, bugün bizim tarixi Azərbaycan torpağı hesab elədiyimiz Qərbi Azərbaycan torpağı, İrəvan xanlığı ərazisi artıq Ermənistan, tarixi bir Ermənistan, Ermən torpağı kimi qələmə verilir. Yəni, bu bir ədalətsizliyə aparır və bizə də təbii ki, ziyan verir. Və burada bir məsələni mən qeyd etməliyəm. Çox təəssüflər olsun ki, bugün indi hamıza da məlumdur ki, həm Dağlıq Qarabağ, həm Qarabağ ətrafında da Qərbi Azərbaycan 7 rayon artıq erməni işğalındadır. 25 ildən artıq bir dövrdür. Və ermənilər o ərazini də necə Qərbi Azərbaycanda olduğu kimi özəlləşdiriblər, erməniləşdirirlər, adlarını dəyişirlər, toponimləri dəyişirlər və Qərbi Azərbaycanda başlatdıqları prosesi bugün həm Dağlıq Qarabağda, həm onun ətrafında işğal etdiyi ərazidə davam elətdirirlər. Təbii ki, bu siyasətin qarşısını almaq üçün ermənilərin bu işğalçılıq siyasətinin qarşısında bir önəmli bir fakt olan Qərbi Azərbaycan məsələsinin gündəmə gətirilməsi, önə çəkilməsi çox önəmlidir. Amma təəssüflə qeyd etməliyik ki,
Digər məsələlərdə olduğu kimi, Qərbi-Azərbaycan məsələsində də təəssüflər olsun ki, biz gecikirik. Bu sahədə nə dövlətimizin, nə hakimiyyətin, nə də müxalifət qüvvələrinin ortada bir zəruri bir bu istiqamətdə bir proqramları yoxdur. Yəni, ən azından biz bunu görmürük. Bir konsepsiya yoxdur ki, deyək ki, Qərbi-Azərbaycan mövzusunu hansı şəkildə ortalığa qoymaq olar, bunun bizə xeyri nə olar, ziyanı nə olar, Dağlıq Qarabağ məsələsinin həlli üçün bunun nə kimi faydası ola bilər, yox faydası olur. Burada aponent eləyəcəm sizə. Buyurun. Siz bu sahələ məşğul olan konkret bir birliksiz və müşahidələrim də bunu deməyə əsas verir ki, bir təşkilatsız, fəalsız, bununla bağlı ictimai qurum kimi sözünüzü, səsinizi müəyyən orqanlara, dövlətə və dövlət orqanlarına və şübhəsiz ki, müxalif qüvvələrə də çatdırırsınız. Mən xatırlayıram ki, bir neçə il bundan öncə Ermənistan, Qərbi-Azərbaycan məsələsi və Qarabağ adlı bir konferans keçirdik. Siz də orada iştirak edib və çıxış etdiniz Ümid Partiyasında. Mən istəyərdim ki, söhbətimizi bilavasitə sizin Qərbi-Azərbaycana qayıdış birliyi olaraq, konkret olaraq planınızdan və Qərbi-Azərbaycan məsələsi və Qarabağın paralel şəkildə bir-birinə təsiri, yəni işğal olmuş torpaqlarımıza qayıdış və Qərbi-Azərbaycana qayıdış, bunların paralel şəkildə deməli, həyata keçirməsi bu problemlərin, bunun haqqında nə düşünürsünüz? Öncə Qərbi-Azərbaycanla bağlı planınız nədir? Proqramımız nədir? Məlumunuz olduğu kimi, Rüfət bəy, yəni siz də məncə iştirak elədiniz. Yəni, ən azı bir televiziyada və s. saytlarda müşahidə elədiniz ki, biz 2018-ci ildə Qərbi-Azərbaycana qayıdış birliyini ikinci qurultayını keçirdik. Yəni, aktivləşdik, yenidən formalaşdırdıq. Təşkilatın həm idarə heyətini, həm 55 nəfərdən ibarət Ali Məclisini, həm Mərkəzi Nəzarət Təftiş Komissiyasını, sonradan biz Ağsaqqallar Şurasını qurduq, Qərbi-Azərbaycan Ağsaqqallar Şurası Qayıdış Birliyinin, eyni zamanda birliyin Qadınlar Şurasını formalaşdırdıq. Artıq bizdə bu strukturlar aktiv şəkildə fəaliyyət göstərirlər. 2018-ci ilin 23 dekabr tarixində Xırdalan Mədəniyyət Evində böyük bir tədbir keçirdik. Tarixi yurtlar anma günü və eyni zamanda tədbir adından aidiyyatlı dövlət strukturlarına müraciət elədik ki, 23 dekabr tarixi Ermənistandan azərbaycanlıların qovulduğu acı bir tarix kimi, bir deportasiya günü kimi rəsmiləşdirilsin və hər il bu tarix qeyd olunsun. 30 illiyi idi səhv etmirəm. Bəli, 30 illiklə əlaqədar olaraq. Düzdür, bu 23 dekabr tarixindən bağlı müəyyən bəzi fikir ayrıları var, bəziləri digər tarixi götürmək istəyirlər. Əslində, bayaq başlanmışdır. Əslində, bu 88-in qaşqınlığından bağlıdır. Bu tarix, biz hər hansı bir məsələni ortaya qoyanda gərək onun bir tarixi kökü ola. Dünya bunu qəbul eləyəcək bir tarixi kök sənət əsəri ortaya qalsan ki, mən nə üçün məsələn 23 dekabr tarixini biz götürürük? Çünki 23 dekabrda 1947-ci ildə bildiyiniz kimi Sovet hökuməti rəsmi şəkildə Stalin sərəncamınla Ermənistanın Azərbaycana köçürülməsi haqqında qərar verdi. Yəni, bu qərar faktiki olaraq bir tarixi sənətdir bizim əlimizdə. Ki, Muğan bölgəsində hamısı həmin dönəmdə gələnlərdir. Bəli, 47-48-53-cü ildə bilirsiniz ki, 200 minə yaxın Azərbaycanlı, güya könüllü adından əslində isə zorakı bir şəkildə öz evlərindən, işlərindən çıxardılaraq Azərbaycanı sus bölgələrindən getirdilər. Bayaq 300 min qeyd elədim, amma üstsüzsə bütün deportasiya dönəmlərindən hesab eləyəndə say yarım milyonu aşmalıdır səfələrəmsiz. Mən o rəqəm məsələsində gələcəm, yəni siz 300 min təbii ki, yəni mən son dönəmi dedim. Müəyyən bir rəsmi rəqəmlər ortalıqda. 80-ci illərin sonundakı deportasiyalar. Bəli, 88-dən siz danışdınız. Əslində mən sizə bir, elə 88-ci ildə bizdən oradan qaçanların sayı 500 minə yaxın Azərbaycanlı deportasiya olundu, amma rəsmi rəqəmlərdə bu 187 min götürüldü. Və bunun da götürüldü 22 mini kürt əsilli insanlar, əcəmi kürtləri, yerdə qalanı göt türklər olub, yəni azərbaycanlılar olub. Belə bir səhv bir statistika qoyuldu ortaya. O da məqsəd aydın idi ki, ermənilərin törətdikləri vəhşiliyi kiçiltmək, ermənilərin vurduğu azərbaycanlıları ziyanı kiçiltmək məqsədi güdürdü. Bilirsiniz ki, o dövrdə Sovet dönəmində Azərbaycanda, hətta Sovet dönəmindən öncə də Azərbaycanda ermənilər özlərinə çox önəmli mövqe qazanmışdılar və hakimiyyət içinə sızmışdılar. Çox güclü, önəmli postlarda otururdular. Hətta məsələn, Sovet hökumətində belə bir proqram həyata keçirilmişdi ki, Bakının erməniləşdirilməsi bir siyasət aparılırdı. Eyni zamanda ruslar köçürürdü, ermənilər Bakıda yerləşdirilirdi və eyni zamanda dövlət içində onların nüfuzunu artırmaq üçün onları xüsusi yollarla dövlət içinə sızdırır. Hətta onların bir çoxunun ad-familiya Azərbaycan yazaraq
ermənidir, bilir faktiki ermənidir. Onu azərbaycanlılar hakimiyyət içində yerləşdirirlər və bu nöqtəyə nəzərdən onlar hakimiyyət içində çox önəmli bir şəbəkəyə malikdirlər. Necə ki, bugün Rusiyada ermənilər güclü bir şəbəkə qurublar hakimiyyət içində, həmin Sovet dönəmində də Sovet Azərbaycanda belə bir şəbəkə qurmuşdular. Həmin şəbəkədə təbii ki, həm Qarabağ məsələsində, həm Qərbi Azərbaycan məsələsində ermənilərin mənafeyinə xidmət edirdi və erməni mənafeyindən çıxış edirdi. Təəssüf ki, bizim manqurt başda dövrdü rəhbərlər də ermənilərin ağzına baxdıqlarına görə bu faktların üzərindən keçirdilər. O faktlar nə idi? Say məsələsi. Təbii ki, bu sabah ortaya çıxacaqdı, bunun bir analiz aparacaqdı ki, 100, biz deyirik bugün faktiki 500 min, erməni deyir ki, sənin öz dediğin, öz o dövrkü rəhbər 182 min göstərir, sən bunun 500 min və bu iradlar da bizə olur. Ki, siz nə üçün? Amma faktiki ortada rəqəmlər var. Rəqəmlər sayanda baxırsan 500 minə. Maraqlıdır, erməni tərəfi 15-ci il olaylarına soyqırımda onu qeydirib, 1.5-2 milyon göstərirlər. Bizim isə tərəf faktiki olaraq 500 min deportasiya olunub, onu 187 min, bu, 200 min də göstərir. Müfət bəy, təhsil deportasiya həm də soyqırımdır. Şübhəsiz. İnsanlar təsəvvür edin, vaxtilə İrəvan xanlığında bütün dünya bilir, o cümlədən ermənilər bilir, o cümlədən ruslar bilir ki, burada az sayda erməni yaşayır, bura Azərbaycan tarixi torpağı olub, azərbaycanlılar yaşayır. Bugün orada bir nəfər də azərbaycanlı qalmıyor. Göyəmişdi bu azərbaycanlılar. Bəs bunlar soyqırıma məruz qalmış sayılmır mı? Çox maraqlıdır ki, bu bir şeydən açıq bir diskriminasiya halıdır və Ermənistanın bugün monoetnik tərkibə malik olmasını dünya susur bunun müqabilində. Ermənistan bəlkə dünyanın yeganə ölkələrindəndir ki, Ermənistanda yalnız erməni yaşayır. Adda budda rus var, başqa millətlər var. Yəni, faktiki olaraq orada Azərbaycan türkləri yoxdurlar bu günlər. Doğru. Amma bu günləri belə bir iddialar var ki, Azərbaycanda erməni mənşəllər yaşayır. Bu barədə nə deyə bilərsiniz? Doğru, hələ bilirsiniz Rüfət bəy, yəni o məsələ, dünyanın o məsələ münasibətini bir kənara qoyaq. Gəlin özümüzdən danışaq. Dünya ola bilər ki, ikili standartlar var, bilirik və s. Xristiyan təsviri və s. Bunu qoyaq. Birinci, gəlin özümüzün bu məsələ münasibətimizi reallaşdıraq, ortaya qoyaq. Sonra dünya bunu çatdıraq. Sonra dünyanın bu məsələ münasibətindən fikir verək ki, dünya bunu qəbul edir, eləmir. Məsələ ondadır ki, biz bu məsələyə özümüz öcəyə yanaşırıq. Qərbi Azərbaycan məsələsinə öcəyə yanaşırıq. Bax, indi yəqin ki, gələcək biz Dağlıq Qarabağ məsələsinə. Bu yaxında sosial şəbəkədə çox acı bir, məsələn, faktların bir şahidi olduq. Ermənilər Qafandan keçmiş Qərbi Azərbaycan ərazisindən Kəlbəcərə asfalt yol çəkirlər. Burada iki fakt, məsələn, mən sizə deyim. Birincisi, hamımız bilirik ki, yol strateji obyekt sayılır. Şübhəsiz. Buradan təkcə mülki yüklər keçmir, necə hərbi yüklər keçir. Azərbaycan hökuməti, Azərbaycan müxalifəti də daxil. Bu, bilirsiniz mi, həmişə biz gərək müəyyən bir məsələdə bunları bir-birindən ayırmaq. Hər kəsin məsuliyyəti var. Bu məsələ nə üçün qabardılmadı? Nə üçün dünya gündəminə oturdulmadı ki? Axı, sən dünya Minsk qrupu ən azı həmsədrlərinə bəyanat verilmədi ki, Ermənistan hansı hüquq əsaslanaraq mənim ərazimdən ərazimə yol çəkir və bu yolla təkcə mülkü yox, hərbi yüklər daşıyır. Bu qoymalıdır ortaya və bugün deyək ki, bizim silahlarımız var, hərbi silahlarımız var. Deyək ki, biz o silahları milyardlar xərcləmişik, təyyarə var, vertolyotlar var, helikopterlər var və eyni zamanda uzaq vuran raketlərimiz, toplarımız var. Bunu nə üçün almışıq biz? Biz bunu sərgilərdə nümayiş elətdirmək üçün mü almışıq və yaxud paradda nümayiş elətdirmək üçün almışıq? Amma lazım gəlsə, istifadə olunur. Bəs lazım onda lazım idi ki. Amma lazım gəldi. Rüfət bəy, indi baxın. Təbii ki, bugün ermənilər deyək Qarabağ ətrafında məskunlaşdırırlar, mülki əhali. Nə üçün məskunlaşdırırlar? Ermənilər bəyən bilmirlər ki, müharibə qaçılmazdır, səhər müharibə ola bilər, bu hələ təhlükə altında qala bilər. Onlar bunu məqsədli şəkildə ona görə məskunlaşdırırlar ki, mülki əhali yaşayan ərazini Azərbaycan vurmağa çox çətinlik olacaq, çəkinəcəklər, yəni vura bilməyəcəklər. Vursalar da çox böyük təpki ilə qarşı-qarşıya qalacaqlar. Bu məlumdur, bütün dünya var, hegemon dövlətlər var. Bəs yola nə deyək? Nə üçün o yol vurulmur? O yol, deyək ki, aeroport var idi, o vaxtda bir Xocalı aeroportun məsələsi qalxmış, çox böyük təpki oldu. Amma yenə də aeroportu erməni istifadə edir. Amma yola nə deyək? Yolda mülki əhali yaşamır. Sən bunu əsaslandırıb bəyanatını verirsən, sana qulaq asmayandan sonra Minsk qrupu deyək ki, sənin bəyanatına fikir vermir. Sən həmin yolu hərbi yük gəldiyinə görə, Ermənistanda hərbi gücünü artırmaq üçün Qarabağa gəldin, həmin yolu bombalayırsan. Bu nə effekti verir? Deyək ki, bu deyək ki, bir çölün düzünü, deyək ki, yolu bombaladın, körpülərini dağıtdın və s. Bu Qarabağda yaşayan, həmin məskunlaşan erməyə mənəvi zərbədir. Onlar oradan qaçmağa başlayacaq. Niyə vurulmuş? Görünür, bizim bilmədiyimiz məsələlər var.
Mən şəxsən bayaq həmin məsələyi dedim. Yəni, əgər bizim Qərbi Azərbaycan Qarabağ məsələsində ortaya qoyduğumuz siyasət budursa, Qərbi Azərbaycandan biz nəyi danışıq, nəyi qoya bilərik? Bugün Qərbi Azərbaycan məsələsi əslində Qarabağ məsələsinin tezləşdirilməsi üçün, Qarabağ məsələ erməni güzəşdə məcbur etmək üçün çox gözəl bir açardır. Qərbi Azərbaycandan, bax, belə şərt alın belə deyək, mən bayaqlarda qeyd elədim, yenə deyirəm, mən İrəvan xanlığı adlandırmasının tərəfdarıyam, nəyə görə bunun tarixi tərəflərini qabartmaqdan ötürü. Qərbi Azərbaycan deyək, söhbət Zəngəzurdan, Göyçədən gedir və Arat Vadisində olan torpaqlarımızdan gedir, yəni əslində Göyçə gölünün kənarındakı torpaqlarımızdan gedir, indiki adı elədir. Yəni bu, dünyaya qəbul olunmuş bir reallıqdır. Çünki 88-ci ilə qədər bütün o torpaqlarda mütləq əksəriyyət Azərbaycan türkləri idi. Yəni bunu kimsə inkar edə bilməz. Bax, bu məsələnin gündəmə gəlməsi üçün, bax, biz Qarabağ məsələsində axsıyırıq, gerçəkdən diplomatiyamız axsıyır, hərbimizin mövqeyini siz açıqladınız. Bir də Qərbi Azərbaycanla bağlı Azərbaycan hökumət olaraq, toplum olaraq nə işlər görməlidir? Bir neçə kəlmə ilə bunu ifadə edə bilərsiniz. Rüfət bəy, burada siz dediniz, yəni hərbi məsələsini, mənim o məsələmə aid, hərbinin hərəkətə keçməsi üçün burada siyasi qərar vermək lazımdır. Təkcə hərbinin, burada günahlı hərbilərimiz, hərbiçilərimiz təbii ki, vətənpərvərdir. Yox, məsələnin iki yolu var da, diplomatik hərbi. Biz heç birisində uğur qazanmamışıq. Təbii. Acı həqiqət budur. Baxın, ermənilər bugün, yaxın vaxtlarda siz də müşahidə elədiniz, Moskvanın içində oturublar. Artıq Kırım və Krasnodar vilayətində erməni vilayəti yaratmaq planı üzərində işləyirlər. Və bunun arxasında kim durur? Ara Abramyan erməni milyarderi. Rusiyada rəsmi milyarderdir bu adam. Yəni, çox böyük maliyyə vəsaiti var. Bizim arxamızda kim durur? Bizim deyək, Qərbi Azərbaycana üçün bugün mücadiləşmişik. Uzun müddətdir, 10 ildən artıq, 15 ilə yaxın bir müddətdir bu yolda yürüyürük. Hansı bir imkanlı adam durur bunun qarşısında? Rizvan bəy, sözün qüvvəti olaraq, Azərbaycan mənşəli əsasən Azərbaycandan çıxan rəsmi milyarderlər, çünki Azərbaycanda milyonçu deyiləndə ki, öncə ağla vəzifəli şəxslər gəlir, onların qeyri-qanunlu korrupsiya vasitəsilə əldə etdiyi əmlak gəlir. Amma Azərbaycandan xaricdə Azərbaycan mənşəli bir nəfər başlayıb Azərbaycan tələbələrinə təqaüd verməyə, Rəsulzadə adına gəmi qayarmağa, Rəsulzadə parkı açmağa, o dəqiqə Azərbaycanda bəzi media vasitələri onun əleyhinə söhbət Mübariz Məsimovdan gedir. Doğru. Bax, biz özümüzkilərə qarşı bu qədər amansızıq. Yəni, adam təmənnasız olaraq, indi təmənnası nədir? Bəlkə də vətən sevgisidir, təmənnası nədir? Torpaq sevgisidir, Azərbaycanda doğulub, Azərbaycanlıdır bu adam. Nə olsun ki, biznes Azərbaycanda deyil, ona da heç şərait yaratmadır. Yəni, bayaq dediniz, Abramyan kimləri də Abramyan eləyən Ermənistan dövləti oldu. Milləti tərbiyə edən dövlətdir. Yəni, bizdə isə dövlətin təmsilçisi olan hakimiyyət, iqtidar bu hərəkətlərə, hər hansı bir bu təşəbbüslərə belə imkan verir. Bu bizim ağırlı yerimiz. Mən ümumiyyətlə cəmiyyət olaraq, mən istəyərdim ki, bax, bu günləri Qərbi Azərbaycan məsələsinin dünyada gündəmə gətirilməsindən ötürü hansı işləri görə bilərik? Bir neçə, məsələn, misal gətirmə zəhmət olmasın. Rüfət bəy, çox önəmli məsələlərdir bunlar. Baxın, siz çox gözəl qeyd elədiniz ki, yəni bu Arab-Ramyanı o vəziyyətə gətirib çıxardan Ermənistanın dövləti hakimiyyəti olubdur vaxtı ilə. Məsələ ondadır ki, günü bu gündə, deyək, Sovet hökumətinin vaxtında biz o qədər də imkan vermirdilər, bizə bir yad bir toplum kimi baxırdılar, bu hər bir halda görsənirdi. Ermənilər biraz özlərinə təbii ki, o vaxtı doğma hesab edirlər, gürcülər də o cümlədən. Amma biz 30 ildir müstəqilik. 30 ildə artıq Azərbaycan müstəqil. İndi kimdən günahı kimə görək? O vaxtı deyirik, Sovet hökuməti qoymur. Sovet hökuməti imkan verilir. Azərbaycan hakimiyyəti Qərbi Azərbaycanla bağlı nə kimi bugün, işlər görə bilər? Bugün, təkcə bugündən getmir. Söhbət son müstəqil olan 30 ildə dövrdən gedir ki, Azərbaycanın hakimiyyətinin və yaxud da ki, müxalifətinin də o cümlədən demək lazımdır ki, ortada Qərbi Azərbaycanla bağlı qoyacağı bir sənəd, bir fakt, ortada bir proqram yoxdur. Ermənilərin nə kimi proqram olmalıdır? Siz nə düşünürsünüz? Müxalifəti qoyaq kənara. Müxalifət deyə bilər ki, biz yalnız bu məsələnin siyasi və media tərəfini göstərək. Amma dövlət olaraq da ki, Xarici İşlər Nazirliyi beynəlxalq qurumlar qarşısında hansı məsələlər qoya bilər? Baxın, bugün deyək ki, Azərbaycan dövlətini görə biləcəyi iş Qərbi Azərbaycanla bağlı öncə bir strategiya hazırlanan, bir yol xəritəsi hazırlanmalıdır.
bu yol xəritəsində insanın hansı düşüncəyə müxalifət iqtidar olmasına fərq qoymadan söhbət ictimai birlikdən gedir, məsələn, və digər qurumlardan, şəxsiyyətdən gedir, ayrı-ayrı fərdlər var ki, bu yöndə çalışırlar. Ortada bir yol xəritəsi çəkin və bu yol xəritəsi də gedən təşkilatlara yardım olmalıdır. İctimai birliklər, ictimai qeyri-hökumət təşkilatı vasitəsilə bu işin üstünə gedir. Dövlət olaraq Azərbaycan bu işin üstə gedəndə, bilirsiniz, o vaxtı ölkə prezidenti Yapın qurultayında bəyanat verdi ki, İrəvan və İrəvan xanlığı ərazisi Göyçə Zəngəz bizim tarix torpağımızdır, biz ora qayıdacaq. Bilirsiniz, dövlətlər nə qədər təpki göstərdilər. Diplomatik kanallarla dövlət başçısına çox böyük təzyiqlər oldu. Bəlkə də bəziləri bilmir, bu reallıqdır. Yəni demək istəyirsiniz burada ki, əsas, yenidən bu mövzuya gəlməmək o təzyiqə görədir. Mənə gəlir ki, dövlətin bu işdə deyək ki, aktivlik göstərməsi biraz da dövlət özünün kənarda sağ təzyiqdən kənarda qalaraq əsasən ictimai birliklərə, ictimai yöndə çalışan təşkilata dəstək verməlidir. Həm maddi dəstək verməlidir. Bu gün deyək ki, biz İrəvan məsələsi, Qərbi Azərbaycan məsələsi Ermənistanın erməni lobbisinin ən çox qorxduğu məsələlərdən biridir, çəkindiyi məsələdir. Həqiqətən biz bu məsələnin üzərinə getməklə, bu məsələni dünya gündəminə çıxartmaqla ki, bu gün Ermənistandan faktiki olaraq qovulmuş azərbaycanlıların təbii ki, bax bu son 100 ildə götürək, 1920-ci ildən və hətta 5-ci ildən üzü bəri götürsək, oradakı azərbaycanlılar özümüz də, yəni tarix sənədlər var ortada ki, burada azərbaycanlılar yaşayır və indi orada bir nəfər də azərbaycanlı qalmayıb və bunlar bir böyük bir əksəriyyətdə Azərbaycanda məskunlaşıb və bir gün onların böyük əksəriyyəti sağdılar. Bu əhali ortaya çıxartmaqla dövlət olaraq Ermənistana qarşı bir təpki göstərə bilərsiniz ki, nə üçün bu əhali öz yurduna qayıtmaq istəyir? Ermənilərin qarşısında bu məsələni qoymalısan ki, orada bunlar və biz təbii ki, bir qayıdış birliyi olaraq bu məsələni təhdid kör təbii bir qayıdış hesab eləmirik. Necə ki, ermənilərə vəd olunur Dağlıq Qarabağda ən yüksək status, biz də qarşıya qoyduğumuz birlik olaraq məsələ onunla ibarətdir ki, Göyçə Zəngəzur, Lorpənbək bölgəsində ki, hansı ki, 88-ci orada kompakt azərbaycanlılar yaşayırlar, o ərazidə Qərbi Azərbaycan Muxtar Respublikası qurulmalıdır və o respublikanın ərazisindən insanlar qaytarılmalıdır. Orada özünün parlament olmalıdır, özünün dövlət qurumları olmalıdır ki, onlar bir daha deportasiya məruz qalmasınlar. Yəni bununla bağlı sizin artıq proqramınız var. Həm proqram var, həm dövlət orqanlarına bu barədə müraciətlər eləmişik. Biz, mən dedim, o 23 dekabrın anım günündə bağlı bir məsələ biz qoyduq dövlət qarşısına. Biz Ermənistan qaşqınlarının, qaşqınlıq statuslarının 1997-ci ləğv olunmasını doğru qərar hesab eləmirik. Hesab edirik ki, o vaxtı tarixi zərurət yox idi onların qaşqın statusunun ləğv olunmasını. Əslində, o zaman mənim xatırlayıram, pasportların dəyişilməsi də yanlış idi. Bəli. Çünki artıq doğru. Onların geriyə qayıdış imkanları, qayıdış fürsətləri əldən getdi. Həm qayıdış fürsət əldən getdi, həm Ermənistana göstərəcəyimiz təzyiq ortada olan sənədləri itirdik biz. Mən sizə bir fakt deyim. 2015-ci ilin may ayında biz İsveçdə Xarici İşlər Nazirliyində olduq. Tanınmış alim, əslən Qaraqoyunlu olan Yasəmən xanımla və Güney Azərbaycan Konqresinin sədri Abdullah Əmir Haşimi Cavanşir ilə İsveçdə fəaliyyət göstərən. Dostumuz. Orada Yasəmən xanım doğulduğu Qaraqoyunlu'ndakı kəndin şəklini göstərdi İsveç Xarici İşlər Nazirinin, deməli, bizim bölgə üzrə departamentinin rəhbərinə. Onlar üçün qeyri-adi idi. Mən nəyi demək istəyirəm sizə? Dedi ki, mən bura mənim kəndimdir, mən bu kəndə gedə bilmirəm. Yəni, sivil Avropa düşüncəsində necə yəni mən doğulduğum kəndə gedə bilmirəm? Onları çox maraqlandırdı və bizdən çoxlu materiallar istədilər. Yəni, təbii ki, ingilis dilində və ondan sonra da Abdullah bəy vasitəsilə biz onları təqdim etdik. Mən demək istəyirəm ki, bax, vətəndaş diplomatiyası, xalq diplomatiyası vasitəsilə də müəyyən işlər görmək olar. Bax, Qərbi Azərbaycana qayıdış birliyinin bu sahədəki fəaliyyətləri necədir? Məsələn, xarici ölkələrdə olan, QHT sektorunda olan insanlarla bu sahədə bir fikir mübadiləniz olur mu? Təşəkkür edirəm, Rüfət və çox gözəl bir mövzuya toxundunuz. Baxın, siz Salyan rayonunda doğulmuşsunuz, səhvən əmirəm. Sən bu Bakıda yaşayırsınız. Baxın, siz Salyan rayonuna ildə bir də, iki də getməsəniz, özünüzü necə hiss eləyərsiniz? Şübhəsiz ki, mən hər ay mütləq getməliyəm. Çox acı bir hissdir. Eyni zamanda siz Salyan rayonuna gedəndə çox nəşəli olursunuz, çox bir sizin üçün belə his, həyəcan yaradan bir məsələ. Çünki siz uşaqlığınızı keçdiniz. İnsan doğulduğu, baxın, eyni zamanda hər bir canlı, indi burada deyək, payız vaxtı gəlir, quşlar köçürlər digər ərazilərə, amma sonra öz yuvalarına qayıdanda, baxın, o qaranquşlar var, necə sevinirlər.
Siz yəqin ki, bunu müşahidə eləmişsiniz ki, onlar yazda gələndə necə sevinirlər öz yuvalarına qayıtmalarına. Amma biz insan olaraq 30 ildir öz doğulub böyüdüyümüz torpaqlara gedə bilməmək bir yana, orada qəbristanda uyuyan əzizlərimiz üçün bir Quran oxuda bilmirik. O dönüşdən ötürü, o qayıdışdan ötürü siz bir fərd olaraq, Rizvan Talıbov və birliyiniz nə kimi fəaliyyət göstərir? Qayıdış birliyi olaraq biz məsələ qoyduq. Yəni, bu məsələnin də gündəmə gətirilməsi üçün mən Hollandiyada olan bir türk vətəndaşından əlaqə qurdum. Daha doğrusu, öncə o mənlə əlaqə qurdu. Bizim Türkiyə təmsilçiliyimiz var, bizim birliyin bilirsiniz, həm İzmirdə, həm Ankarada. Həm də Qars vilayətində bizim təmsilçilər var, rəsmi şəkildə orada fəaliyyət göstərirlər. Onların vasitəçiliyi ilə Türkiyə, Hollandiya yaşayan bir türk iş adamı ilə əlaqə qurduq və o türk iş adamı bizə bir çox bu istiqamətdə kömək göstərməyə məsləhət bildi ki, biz deməli ortada president var, Yugoslaviyadakı xarvatların o öz yerlərinə getmək, orada Hersoqovinada o məsələn Avropa məhkəməsində udublar. Əslində, bu, xarvatlar gedib ordu yaradıb yenidən öz torpaqlarına döndü. Bu presidenti ortaya alaraq Avropa Məhkəməsinin belə bir qərarı var və bizə də məsləhət gördülər ki, 250 nəfər, ən azı Ermənistandan olan əsilli insanlar Avropa Məhkəməsində iştirak etməlidirlər. Yəni, buradan ərizə verdikdən sonra rəsmən, şəxsən özləri orada iştirak etməlidirlər. Eyni zamanda, təbii ki, bir hüquqçular, vəkillər tutulmalıdır. Çox geniş hüquq firması var. Orada da, onun rəhbəri də Azərbaycana getmiş bir xanımdır. O da söz verdi ki, mən bu işdə kömək eləyərəm. Amma biz onun məsrəflərini təsəvvür edin. 200 adamı gedib Avropada qalması, yol xərci və s. bunu buradan ödəmək lazımdır. 250 min euro məsrəfi var bu işin. Ki, bu iş Avropa Məhkəməsində udulsun və Ermənistanın həm rüsvay olsun ki, həqiqətən yerli halini qovub, rəsmi şəkildə Avropada tanınsın, həm də ki, bu insanların doğma yurtlarına qayıtmaları üçün ortada bir hüquqi sənət olsun. 250 min euro mən dedim, valla bizim imkan birliyin imkanı daxilində döy bu məsələ. Çünki indi ola bilər sizə bəlkə başqa məlumatlar gedir. Biz çox qısıt türklər demiş imkanlar daxilində fəaliyyət göstəririk. Dedi ki, bilirsinizmi dedi, mənə dedi o barədə danışma dedi. Bakıda dedi o tikilən dedi hündür mərtəbələrə baxın dedi 250 min euro onların yanında nədir ki? Belə bir misal çək. Əslində haqlıdırlar. Əslində çünki çox böyük vəsait. Milli məsələdə hakimiyyət heç olmasa bunu Rüfət bəy, sizin vasitənizlə eləyə bilər. 250 min euro bugünkü Azərbaycan üçün çox bilirik ki, xırda rəqəmdir. Bunu bizim adımızdan eləməsinlər, dövlət olaraq özləri eləsinlər. Özləri vəkil tutsunlar, pulunu xərcini özləri versinlər və burada məsələ nədən ibarətdir? Bayaq dedik, Ermənistana qarşı təzyiq göstərmək. Bugün dünya qarşısına çıxarda bilərsən ki, 1 milyon Azərbaycanı bugün Qərbi Azərbaycandan olanları meydana çıxarda bilərsən sərhəddə ki, bu 1 milyon Qərbi Azərbaycanını Ermənistandan qovulmuş Azərbaycanlılardır. Dünya qarşısına məsələ qaldıra bilərsən ki, ay insan haqlarından danışan dünya, bu insanlar öz torpaqlarına gedə bilmirlər. Yeri gəlmişkən, Rizvan bəy, son günlər belə bir aksiya keçirildi. Yəni, bir nəfər, gənc fəal Ramin Hacılı, tək piyada buradan Horadizə gedər getdi və orada insanları toplayıb dünyaya belə bir mesaj vermək istədi. Amma Horadiz polisi buna imkan vermədi. Sizin də buna oxşar aksiyalarınız var mı? Mən bilən, yeri gəlmişkən, siz bir Elat bayramına hazırlaşırsınız. Doğru. Yəni, mətbuatdan da izləmişdim. Bilirsiniz, Elat bayramını 2009-cu ildən Borsal Cəmiyyəti Borsalda keçirirdi Arğunlu yaylasında. Mən də dəfələrlə həm soydaş proqramı olaraq orada olmuşuq, dəstək vermişik. Həm aparıcısı olmuş, həm iki dəfə. Sonuncu dəfə 2016-cı ildə Elat bayramına Gürcüstan yerli hakimiyyəti, yəni Manisa rayon rəhbərliyi Elat bayramına yasaq qoyanda belə oradakı müzakirələrdə və milli mücadilələrdə də mən orada olmuşam. Yəni, bu Elatın mahiyyəti haqqında məlumatım var. Bax, sizin bu Elat bayramını keçirməkdə məqsədiniz nədir və proses hara gedərdi? Yəni, verilişimizin də zaten sonuna gəlib yaxınlaşır az qalan. Elat bayramı, bilirsiniz ki, bizim ümumiyyətlə Qərbi Azərbaycan dağlıq ərazi olmasına baxmayaraq, hər il biz orada yaylaqlara çıxardıq. Baxmayaraq ki, orada sərin kəndlərimiz həddindən artıq sərin olmasına baxmayaraq. Yenə də biz yaylaq, bir yaylaq aran mədəniyyətimiz var idi. Bəli. Yəni, yayda yaylağa gedərdik, payız qış düşəndə arana qaydardıq. Belə bir ayına var. Biz də bənləni yaşatmaq üçün, yenidən yada salmaq üçün bir Elat bayramı düşündük. Doğrudan da eyni zamanda bizə bu stimul verdi Zəlimxan bəyin Borçalı mahalında keçirdiyi o Elat bayramı təbii ki, bizə bir stimul verdi ki, Zəlimxan bəylə də biz bu barədə bir məsləhətləşmələr apardı. O da çox təqdir elədi bu məsələni. Və biz qərar verdik ki, Gədəbəyin ərazisində bir dağlıq ərazidə, eyni zamanda Ermənistana
sərhəd olan bir bölgədə köhnə Başkənd kəndi var. Bilirsiniz, o vaxtı deyir Ermənistana baxan bir kəndi var. 91-ci ildə o kənd ermənilərin köçüfləri əhali deyək Ermənistana. Və o kənd demək olar ki, dağıdılıb xarabar bir vəziyyətə salınıbdı. Biz onun ərazisində orada məndə olan məlumata görə az deyə təsərrüfat və s. saxlamaq məqsədi ilə orada yaşayış var. Amma o 5-10 ev deyək. Strateji cəhətdən Başkənd erməni pozisiyalarının nəzarətindədirmi? Yox, erməni pozisiyaları mən hərbçilərlə də məsləhətləşdim. Erməni pozisiyaları oranı görmür. Yəni postlardan oranı vurmaq mümkün deyil. Mən o təhlükəsiz baxımdan biraz hərbçilər dostlarımızla məsləhətləşdik. Və biz orada keçirməkdən də iki məqsədimiz var idi. Birinci məqsəd o idi ki, dünyaya və o cümlədən Ermənistana biz göstərək ki, biz öz yurtlarımızda imtina eləməmişik. Biz yurtlarımıza qayıtmaq istəyirik. Qayıdış bir mesajı verək ki, bəli, gəldik bura, indi buradan da biz Qərbi Azərbaycan torpaqlarına qayıdacaq. Bəli. Bu mesajı vermək. Eyni zamanda bir qədər də biz uzaq görən bir, burada bir siyasət, deyək ki, bir məqsəd güdürdük ki, bizim ümumiyyətlə bir neçə dəfə də bu barədə dövlətdən müraciətlərimiz olub ki, köhnə Başkənd əgər deyir Ermənistan ərazisidirsə və bugün Ermənistan ora qayıdış proqramı işləyib, hazırlayıb, o əhalini geri qaytarmaq istəyir beynəlxalq səviyyədə və biz bunun qarşısını almaq üçün bu ərazini Ermənistan qaçqınlarına məskunlaşdıraq, orada bir 1500-2000 əhalini yaşayacaq bir qəsəbə salaq, səhər də ermənilər bura iddia sürəndə, qayıtmaq iddiası irəli sürəndə, siz də Azərbaycan hökuməti olaraq Rizvan Bey, alternativ olaraq… 1500-2000 adam ki deyirsiniz, getməyə razıdırlar mı? Təbii getmək istəyənlər çoxdur. Çünki hamısı yaylaqda yaşamış insanlardır, artıq şəhər mühitinə dözmürlər, istəyə və s. Eyni zamanda kənd təsərrüfatının da məşğul olmaq istəyir. Həm də kənd təsərrüfatı iqtisadiyyata bir qatqı olar, o istifadəsiz ərazi. Nə oldu? Sonuclar ara gəldi. Və bizim sözün düzü, bəlkə də burada bir çəkindilər, nəsə oldu, biz maraqlı cəhət oydu ki, yəni bayaq dedi, yəni bu strateji bir hədəf olsa, əslində bizim bu qarşıya qoyduğumuz bu ideya dəstəklənməli idi dövlət tərəfindən. Çünki milli maraqlara cavab verir. Dövlətə də məlumdur ki, bugün Ermənistan hakimiyyəti ora erməni əhalisinin qaytarılması üçün çalışırlar dünya səviyyəsində. Və bunun qarşısını almaq üçün də Azərbaycan hakimiyyəti düşünməlidir ki, mən hansı addım atım? Bu addımı biz sizə təklif edirik ki, yəni bu addım real yol, buranın Ermənistan qaçqınlarının məskunlaşdırılmasıdır və orada bir mərkəz halına gətirilərək, bugün Qarabağ ermənilər dünya səviyyəsində bilirsiniz ki, Paşinyan da dəfələrlə deyib ki, ermənilərlə Qarabağ erməni Azərbaycan eyni stolda oturub bu məsələni özləri həll eləməlidirlər. Yəni, bir tərəf kimi verirlər. Qərbi Azərbaycan Ermənistan qaçqınlarını daha doğrusu deyək ki, toplum olaraq orada bir mərkəz halına yerləşdirib, həmin mərkəzi də elan eləyib, bir Qərbi Azərbaycan Muxtar Respublikası təsis eləyib dövlət. Həmin dövləti də ermənilərin bu təklifin qabağına çıxarda bilərsən ki, buyur, bu əhali də orada yaşadığı ərazilərdə muxtar qurum verək, Qarabağa verəcəyimiz ərazi, qoy bizim də şəhidlərimizin qanı yerdə qalmasın. Ermənilər də indi iki veriblər deyək də. Onlar da o faktı qabardılar ki, biz o torpaqları iki verib almışıq. Bu qədər insan itkisi var. Bu paritet əsasda bu məsələnin məncə həll olmasına dəstək olar. Elat bayramı keçiriləcək. Elat bayramının da keçirilməsi üçün, yəni bizim əsas məqsədimiz dediyim kimi buydu. Eyni zamanda bizim elat mədəniyyətini yaşatmaq, yenidən gündəmə gətirmək idi. Təəssüflər olsun ki, bizim bilmədiyimiz səbəbdən biz Gədəbə İcra Hakimiyyətində görüşə getdik və çox böyük təpki ilə qarşılaşdıq. Bizim qarşımızı demək olar polis qüvvələrlə kəsdilər və bizim sizin nə işiniz var köhnə Başkənddə? Bura erməni torpağıdır. Biz çox təəccüb içində qaldıq ki, necə yəni erməni torpağı? Deyir, siz bilmirsiniz, dedi erməni torpağı. Orada bayram keçirmək olar. Biz özümüz dedi, deməli, bizim bu təklifimizin qarşısını almaq üçün, yəni bir argument yoxdur ki, bu nə üçün icazə vermir. Əks tərəfdə, deyək ki, köhnə Başkənd əks də miskin yaylağı deyilən tərəfdə, özləri bir milli yaylaq festival adında bir tədbir ortaya qoydular. Və indi o tədbir dövlət səviyyəsində hazırlaşırlar ki, iyul-avqust ayında onu keçirsinlər. Biz də dedik ki, yaxşı, bunu keçirirsinizsə, eybi o, bizə də Qərbi Azərbaycan toplum adından da bu təklif bizə aiddir. Yəni, bizim təklifimiz sizə verilir, məktubumuz sizə çatandan sonra siz deyək, bu fikirə düşübsünüz ki, belə bir yaylaq festivalı. Bizə də icazə verin, bir yox olmaz sizə də. Biz orada lazım deyil heç ki. Biz özümüz keçirik. Yəni o Gədəbə İcra Hakimiyyəti dedik. Gədəbə İcra Hakimiyyəti rəsmi şəkildə bizi polislə, polis gəldi, bizi danışıqla apardılar ki, yox siz eləməyin, sizin orada nə işiniz var, sizin başınız ağrıyar və çox böyük təzyiqlər oldu. İndi durum nə yerdədir? Elat bayramının keçirilməsinə icazə verin. Buna görə biz orada bəzi bizim yoldaşlarla da biz gəldik, bəzi yoldaşlarla görüşlərimiz oldu. Onlar da bir arqument gətirdilər ki, ola bilər ki, hökumət çəkinir ki, ora əgər belə bir bayram keçirsə, erməni tərəfə təxribat ola bilər.
Biz də bunu nəzərə alaraq həmin bayramın keçirilməsini Şəmkir rayonunda keçirilməsini qərar verdik və indi Şəmkir rayonunda keçirilməsi üzərində iş aparırıq. Dövlət orqanlarının müraciətlərimiz olub, Şəmkir İcra Hakimiyyətinin müraciətlərimiz göndərilib. Prezident aparatında aidiyyatlı orqanlarla danışıqlarımız olub ki, bu işə bir razılıq verilsin. İndi hələ ki biz o razılığı gözləyirik ki, bu ayın axırına hər halda ümidliyik ki, biz Şəmkir rayonunun bir dağ kəndində bu inşallah keçirilsin. Çünki baxın, Elad Türk bayramıdır. Azərbaycan türklərinin ənənəvi, yəni tərəkəmə türklərinin ənənəvi bayramıdır. Yəni sizlər də Qaraqoyunluqda, Göyçədə, Zəngəzurda yaşayanların varlığını göstərən bir bayramdır. 2016-cı ildə Gürcüstanda, Gürcüstan hakimiyyəti bunu yasaqladı. Amma Azərbaycanda da 2019-cu ildə yerli hakimiyyət bunu yasaqlayır. Yəni bunun Gürcüstan hakimiyyətinin Azərbaycan hakimiyyətinin mahiyyətində bir fərq yoxdurmu? Yəni Türkiyə-Azərbaycanlıya münasibətdə. Mən inanıram ki, Gədəbək yerli hakimiyyətinin yanlışını Şəmkir yerli hakimiyyəti düzəldər və siz orada keçirərsiniz. Sizə uğurlar diləyirik. Yəni hər zaman soydaş olaraq soydaşlarımızın yanındayıq. İstər Qərbi Azərbaycandan olsun, istər Güney Azərbaycandan olsun, Borsaldan olsun, Dərmətdən olsun, fərq etmir. Və düşünürəm ki, bu fəaliyyətlər əgər dəstək qazanarsa bütün toplum tərəfindən biz sonuca yaxınlaşa bilərik. Təşəkkür edirəm. Rizvan bəy, mən də təşəkkür edirəm Rüfət bəy. Son olaraq mən öz fikrimi onunla yekunlaşdırmaq istəyirəm ki, təbii ki, bizim həm o Elad bayramı keçirməkdə də məqsədimiz ondan ibarətdir ki, həm Ermənistan dünya göstərək ki, sizin qovduğunuz azərbaycanlılar yaşayırlar, öz yurtları uğrunda mübarizə aparırlar və öz yurtlarına qayıtmaq haqları var bu insanların və onlar bu gün Azərbaycanda var və onlar öz yurtlarına inşallah zaman gələndə öz torpaqlarının sahibi olacaqlar, qayıdacaqlar və eyni zamanda da bizim qarşıya qoyduğumuz bu məqsədlərin biz ülvi olduğunu, bütün milli maraqlara cavab verdiyini düşünürük və arzu edirik ki, hamılıqla, nəinki Qərbi Azərbaycana, o cümlədən Qarabağımıza da, Qarabağ ətrafında işğal olunmuş ərazilərimizi də azad eləyək. Mən bəzi fikirlərlə razı deyiləm, bəzən görürsən deyirlər sanki torpaqlar əsgərliyə gedib deyirlər ki, geri qayıdacaq. Geri qayıtmayacaq, biz o torpaqları geri almalıyıq, azad eləməliyik işğaldan. Azad olunacaq və hər bir kəs həm Qarabağ əhalisi, həm də biz öz tarixi yurtlarımıza qayıtmaq bizlərə nəsib olacaq. Təşəkkür edirəm sizlərə. Rizvan bəy, əziz izləyicilər, biz daha nəzərinizə çatdırıram ki, Soydaş proqramının bugünkü qonağı Qərbi Azərbaycanın Qayıdış İctimai Birliyinin sədri Rizvan Talıbov idi. Sağ olun, sağ olun, qalın.